Salam əziz izləyicilərim, xoş gördük hər birinizi. Bugünlər mən çox dadlı, çox ləzzətli sobada toyuq lüləsi hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi unutmayın və videolarımı sonradan izləyin. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün 4-5 ədəd toyuğun sinə əti, 150 gram quzu yağı, 1 ədəd qırmızı şirin biber, 2 ədəd soğanı, hamısını ət maşından keçirirəm. Toyuq əti ilə quzu yağını geniş bir qabın içərisinə əlavə edirəm və soğanla qırmızı biberdə süzgəcdən suyunu süzürəm. Biberlə soğanı suyu tam süzüldükdən sonra ətin üzərinə əlavə edirəm və bir bağlama cəfərini xırda şəkildə doğrayıram. Doğradığım cəfərini də ətin üzərinə əlavə edirəm və bir çay qaşığı rəndələdiyim limon qabığını, yarım çay qaşığı pul qırmızı biber, yarım yemək qaşığı duz, yarım çay qaşığı qara istiot və bir yemək qaşığı da un əlavə edib əlimlə yaxşı qarışdırıram. Əti yaxşı qarışdırıb bitirdikdən sonra streç klonka ilə üzərini bağlayıb mütləq şəkildə soyuducunun üst gözündə 2-3 saat dinləndirmək lazımdır. İndi isə sosu hazırlayıram. Sos üçün süzgəcdən süzdüyüm soğanla qırmızı biberin suyu, 3 yemək qaşığı zeytinyağı, 2 yemək qaşığı ketçup, 2 yemək qaşığı tomat, 1 çay qaşığı sirkə və 1 yemək qaşığı limon suyu əlavə edib qarışdırıram. Sosu qarışdırıb bitirdim. Artıq sos hazırdır. Sosu bir kənara qoyub soyucuda olan əti götürürəm və çöp şişlərə əti yerləşdirməyə başlayıram. Əlimlə bu qaydada hər tərəfinə əti yayıram. Əti çöp şişə yayarkən əlimi duzlu suya batırıb yayıram. Artıq ətləri çöp şişə düzüb bitirdim. Sobanın öz setkasının üzərinə düzmüşəm ətləri və soba listini altdan yerləşdirmişəm ki, yağı əriyərkən sobaya axmasın deyə. Öncədən isitdiyim sobada 10-15 dəqiqə ətin rəngi dəyişənə qədər bişirəcəm. Artıq ətin rəngi dəyişdi. Sobadan çıxardıb hazırladığım sosu fırçayla ətin hər tərəfinə çəkirəm. Sosu ətlərin bir üzünə çəkib bitirdim və təkrar sobaya yerləşdirib 10-15 dəqiqə sos özünü tutana qədər gözləyirəm və təkrar yenə çıxardıb digər üzünə də sos çəkib üzərisi qızarına qədər bişirəcəm. Ətlərin bir üzü qızardıqdan sonra digər üzünə də çevirib qızardıram. Ətlər qızarıncaya qədər bir dəstə keşnişi xırda şəkildə doğrayıram. Keşnişi artıq doğrayıb bitirdim. İndi isə bir ədəd qırmızı soğanı yarım halqa şəklində doğrayıram.
Artıq soğanları doğrayıb bitirdim və bir qabın içərisinə əlavə edib üzərinə yarım çay qaşığı duz, bir çay qaşığı da sumaq əlavə edirəm. Doğradığım keşnişi də əlavə edib yaxşı qarışdırıram. Və budur artıq mənim yeməyim hazırdır. Çox gözəl görünür, çox möhtəşəm alındı. Hər kəs hazırlasın. Görünüşü qədər dadı da mükəmməldir. Dadı damaqlarda qalacaq bir yeməkdir. Hər kəs hazırlasın. Hazırlayacaq olanlara öncədən nuş olsun deyirəm. Və kanalıma hələ də abunə deyilsinizsə, abunə olub və zil səsini aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun. Və videolarımı bəyənibsinizsə, bəyənmə işarəsinə toxunub like edin və videolarımı yaxınlarınızda paylaşın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.